Şamaxı Göylər Padartöl yolunda tikinti işləri davam etdirilir. Qeyd edək ki, yol respublika əhəmiyyətlidir. Belə ki, Cənub və Aran rayonları ilə Şamaxını birləşdirən ən qısa yol hesab olunur. Bu yeni yolun ümumi uzunluğu 54 kilometrdir. Yolun tez bir zamanda istifadəyə verilməsi gözlənilir. Hazırda layihə üzrə bir neçə istiqamətdə iş görülür. Uzunluğu 53 kilometr olan yolun 3-cü texniki dərəcəyə uyğun yenidən qurulması aparılır. Padardan Şamax istiqamətinə 10-cu kilometrlikdə işlər tam yekunlaşıb. 10-27-ci kilometrlikdə isə 3 qat asfalt beton örtük döşənib. Yolun 27-37-ci kilometrliyində qazıntı aparılır. 39-cu kilometrlikdən Şamaxıya doğru 6-cı kilometrlikdə artıq 3 qat asfalt beton örtük döşənib. 45-53-cü kilometrlərdə yolun yatağının əsası tikilir. Yolun 53-cü kilometrində isə sel daşqınlarının qarşısını almaq üçün kiçik su ötürücülər tikilir. Növbəti mərhələdə sürüşmə zonasında əlavə tədbirlər görüləcək, su axıdıcı qurğular tikiləcək. Bir Şamaxa gedib gəlirdik, vazzeyduq. İndi necədir təbii? İndi əla. İndi Allah qoysa aynən biz remonta girməcəyik. Yarım saat yolu 20 dəqiqə, 15 dəqiqə gedib çəllilib gəlirik. Yolun ümumi eni 12 metrdir. İki hərəkət zolağından ibarətdir. Yol hərəkət hissəsinin eni 8 metr, çiyinlərin eni hər iki istiqamət üzrə 2 metrdir. Layihə həmin istiqamətdə yerləşən yaşayış məntəqələrinin inkişafı baxımından çox böyük əhəmiyyət daşıyır. Pərvanə Mustafayeva, Rəşad Aydın, Cavanşir Seyfəddinoğlu, Şamaxı.